Ay adi güzel Fatime Gülü Hazreti Bibi Ya Rahimeta. Bismillahirrahmanirrahim. Biz bugün bura gəlməklə İmam Hüseyn Əleyhisselamın matəmini yad edirik. Necə ki Qur'an-ı Kerimdə Allah Subhanahu taala buyurur ki, ey Musa, pis və yaxşı günlərinizi yad edin. Biz də Allahın kəlamını və Peyğəmbərin sünnətini davam elətdirərək Əhl-i Beytin və bütün müsəlmanların əsl matəmi kimi özümüzü İmam Hüseyn Əleyhisselam tərəfdən olmağımızı sübut, ispat eləyərək bugün buradayıq. Və başda İmam Zaman ağa olmaqla bütün möminləri, bütün müsəlmanları matəm münasibəti ilə başsağlığı verirəm və biz bir daha İmam Hüseynlərik, haqq tərəfdənik və bunun üçün sevinirik. Açalım çal
Allah qadı. Simavallarımızı da sizə. Thank you.
Gelmişim buna pire gelmişim ziyarete. Şoförü, otobüs şoförüydü. Gördük orada bir şey yoktu, durduk oradan geldik buraya. Dedik ah şurada tasura bulduk, laga bir sevap ediyoruz. Günah edilmişim bir şeyde, geldik burada böyle günahlarımız lazım diyor. Allah İmam Hüseyin'e bizi kurban edersin. İmam Hüseyin her yanında var, bizim de ona göçersin. Allah. Thank you.